Salam dostlar, Nissan Altima Karapkaya göndərik. Nəyi göstərmək istəyirəm? Bunlarda şubda heç bir qeyd yoxdur ki, nə yağı tökülməlidir karapkaya. Proqramda səhv göstərir, variator göstərir. Biz də baxdıq ki, bu karapka variator deyil. Onunla dəqiq bilmək üçün elə bir tərəddüd olanda birdən görürsünüz, yağ proqramlarında nəncə səhvliklər olur. Nə eləmək lazımdır? Dəqiqə sizə göstərim. Deməli, çıx pasportu götürürsünüz. Masterclass saytında girirsiniz, çıx pasportu daxil edirsiniz və burada məlumatla çıxır. Və burada budur, çıxır. Nissan Altima ili nədir, motoru nədir və gəlirik karapkaya. 4 pilləli sadə avtomat karapka. Nissan Matic D yağı işlənəcək. Yəni bunu ilə tam rahat güvənilir, bilmək olur ki, hansı yağdan istifadə etmək lazımdır. Çünki birdən görürsünüz, karapka yağ proqramları bir bax, misal üçün baxın, karapkanı çıxardır, best to benchdir karapka. Bütün yağ proqramlarından baxdım. Nissanlarda bəzilərində görürsünüz, sistemdə səhvlik olur. Bu sizi aldada bilər. Burada verir variator yağı. Amma ən dəqiqi nədir? Ən dəqiqi VIN üzrə axtarış və budur. Burada artıq ən dəqiqi çək pasportla olan axtarışdır. Bir tərəddüd olduqda, proqramla uyğunsuzluq olanda proqramla çək pasportla baxa bilərsiniz. Diqqətiniz üçün təşəkkür.